Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Azərbaycanın avtomobil yollarında yanvarın 23-də gözlənilən vəziyyət açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Lent Aza verilən məlumata görə, sabah gecə və səhər Bakı-Quba, Bakı-Ələt-Qazax, Quba-Xaçmaz, Bakı-Şamaxı-Yıxlaq, Quba-Qusar, Naxçıvan-Şahbuz, Bərdə-İstisu, Qaranboy-Tərtər, Xaldan-Mingəçevir, Xankəndi-Xocavənd, Ağdam-Füzuli-Horadiz, Gəncə-Daşkəsən, Şuşa-Füzuli-Hacıqabul, Bəhramtəpə-Mincivan, Ağdam-Füzuli-Horadiz, Ələt-Astara, Salyan-Neftçala, Şirvan-Noxudlu-Salyan, Salyan-Neftçala, Aksu-Kürdəmir-Bəhramtəpə, Ucar-Zərdab-Ağcabədi, Masallı-Yardımlı, Lənkəran-Lerik magistral avtomobil yollarının bəzi hissələrində duman ilə əlaqədar olaraq görünüş məsafəsi 300-800 metrdək məhdudlaşacaq. Bundan əlavə, dağlıq və dağətəyi rayonlarında bəzi yolların buz bağlayacağı ehtimalı var.